Bismillahirrahmanirrahim. Allahumme salli ala Muhammedin ve ali Muhammed. Ah Hüseyin, Hüseyin demekim efzali ibadetti. Hüseyin, Hüseyin demekim efzali ibadetti. Hüseyin, Hüseyin demekim cennete zamanetti. Hüseyin, Hüseyin demekim cennete zamanetti. Lüzumi yoktu kıyamet kura Hüdayi Hekim. İlə Hüseyni yaratmaq böyük qiyamət. Sən Hüseyn deməkim əfzəli ibadətdi. Hüseyn Hüseyn deməkim cənnətə zəmanətdi. Lüzumi yoxdi, lüzumi yoxdi kıyamet qura Xudayı Həkim. İlə Hüseyni yaratmaq böyük qiyamətdi. İlə Hüseyni yaratmaq böyük qiyamətdi. Nə fərqi vardı bizə, ya kəbir, ya qolşən. Hüseynin adı hayanda ola, Hüseynin adı gələn yer bizə eyni cennetti. Ne farkı vardı bize, ya kebir ya gülşen. Hüseyin'in adı olan xeyme eyni cennetti. Hüseyin'in adı olan xeyme eyni cennetti. Hüseyin mehabbetle bizleri yığıp başına. Hüseyin mehabbetle bizleri yığıp başına. Hüseyin bilirdi beşer bendeye mehabbetti. Hüseyin bilirdi beşer bendeye mehabbetti. Hüseyin'i alemi zerde tanıdı kolli Resul. Hüseyin'i alemi zerde tanıdı kolli Resul. Belada gördüler çün kuhe istiqametti. Bela kutardı, Kemalkan Hüseyin deyirdi beli. Xuda buyurdu Hüseyin'im görer kifayetti. Ey can, ey can. Habibi can, yadigarı zaftar. Lüzumi yoxdi qiyamət qura Xudayı Həkim. İlə Hüseyni yaratmaq böyük qiyamətdi. Hüseyn məhəbbətlə bizləri yığın başına. Hüseyn bilibdi bəşər bəndəyi məhəbbətdi. Hüseyn bilibdi bəşər bəndəyi məhəbbətdi. Hüseyni avləmi zərdə tanıdı kolli Resul. Bəla Bəlavda gördüler çon kuhe istiqamətdi. Bəla qutardı Kemalkan Hüseyin deyirdi bəla. Xuda buyurdu Hüseynim görər kifayətdi. Ədəb budur, ədəb budur danışam pirimi bəhbə. Ədəb budur oturam pirimi kədə danışa. Ədəb budur oturam pirimi kədə danışa. Hüseyin məzihəsi şahı Şahi yazan ibarətdi. Hüseyin ki mən tanıram bədvi hərbi dayətdi. Hüseyin ki mən tanıram bədvi hərbi dayətdi. Hüseyin ki mən tanıram xətmi hər nəhayətdi. Hüseyin ki mən tanıram mubə mulətafətdi. Hüseyin ki mən tanıram sərbə sər cərahətdi. Hüseyin ki mən tanıram mubə mulətafətdi. Hüseyin ki mən tanıram sərbə sər cərahətdi. Hüseyin ki mən tanıram Cəbrəil əlindən öpər. Hüseyin ki mən tanıram Cəbrəil əlindən öpər. Diyər bu əlləri öpmək böyük
şarafatdi diyar bu elleri öpmek büyük şarafatdi Hüseyin'i kim tanısa Allah'ı pembe hakkı hacar kıyametin günü hatta o beheşten ağız eliyar Hüseyin ki ben tanıram fazliden farautardi Hüseyin ki ben tanıram gelmeyi bir hamal verdi Hüseyin ki ben tanıram erşiden muallaudi Hüseyin ki ben tanıram adliden muatterdi Hüseyin ki ben tanıram vahide muvahhiddi Hüseyin ki ben tanıram tahire mutahherdi Hüseyin ki ben tanıram cilve cilve yavsindi Hüseyin ki ben tanıram avya avya kovsardi Hüseyin ki ben tanıram nokarin eder ağav meravmine başayar vahceye cevam merdi Hüseyin ki ben tanıram havç eyliyer aflavç Hüseyin ki ben tanıram bir numune rehberdi Hüseyin ki ben tanıram sinesinde bir gülü var Megavmi asgarinin enbiyavdan ekberdi Tokad hadise mufessel bihan azil mucmel Hüseyin canini kurban diyen peygamberdi Kimin Hüseyin kimi dünyada aşığı vardı Kim avlem içine bu endavza eşk perverdi Ki aşık idi onun muslim o Habib o Zuhayr Ki aşık idi onun muslim o Habib o Zuhayr Ki aşık idi onun muslim o Habib o Zuhayr Asir eşki onun oğunu Fazlı Cefer'di Asir eşki onun oğunu Fazlı Cefer'di Ali Ekber del davde bu Zaman Kasım Hüseyin'in aşıkı Kundağ içinde asgar Erdi. Eşkinde derbeder Rumaub idi Zeynep diki avavra Beh beh Rumaub derbeder eşkinde Zeynep avavra Sakine derdine hemdemdi Beh beh sakine hemdemi Suğralda gamda müsterdi Sakine hemdemi Suğralda gamda müsterdi Peygamberinde bu endavza aşıkı yok idi Sen sifat cemalı celalı mezherdi Beh beh hamısın dedim ama biri kaldı Dedim dünya, kainat, zemin, zaman, kora, hasti, avperineş, encam, avseman, kehkeşan, tamam aflaç, arzu semavat, avşek hüsendiler ama Diyem merem, diyem merem, diyem merem, nece Abbas hatirin ister Berader adidi bir avleme berader